Hello everybody. Herkese salamlar. Bugün biz sizden yazı ve oku kaydalarını keçməyə devam edirik ve bizim növbəli dersimiz hərf birləşmələridir. İngiliz dilinde 2, 3, 4 hərf birləşərək 1 veya 2 səs verə bilər. Bu da hərf birləşmələri adlanır. Ve bizim ilk hərf birləşməmiz CH hərf birləşməsidir. CH hərf birləşməsi İngiliz dili mənşəli sözlərdə Ç səsini verir. İngiliz dili mənşəli sözlər, yəni sırf təmiz İngiliz sözləri deməkdir. Misal üçün, çeyə. Çeyə stul deməkdir. Burada sözün əvvəlində si və e hərfləri birləşdi və ç səsini verdi. Çeyə. Si e hərf birləşməsinin verdiyi ikinci səs ş səsidir. Və bu səs yalnız fransız mənşəli sözlərdə alınır. Əgər söz ingilis dilindən, fransız dilindən keçirdirsə, bu zaman CH hərfi birləşməsi ş səsini verəcək. Misal üçün, hamımızın yaxşı tanıdığımız fransız brendi. Chanel. Chanel. Fikir verirsinizmi? Söz CH hərfi birləşməsi ilə başlayır, amma ş səsini verir. Burada biz biləcəyik ki, söz Fransız dilindən gəlibdir. CH hərf birləşməsinin verdiyi üçüncü, axırıncı səs K səsidir. K. Misal üçün, school. School sözünü hamımız uşaq vaxtından bilirik, məktəb vaxtlarından öyrənmişik. Bəs nəyə görə heç birimiz school demirik? Yox, bu istisna deyil. Sadəcə bu söz İngilis dilinə, Latın və Yunan dillərindən gəlibdir. Əgər söz İngilis dilinə, Latın, Yunan dilindən gəlibsə, bu zaman CH hərf birləşməsi K səsini verəcək. Növbəti hərf birləşməmiz SH hərf birləşməsidir. S və H hərfləri birləşərək ş səsini verəcək. Misal üçün, shake. Shake, əsmək, titrəmək deməkdir. S, H hərfləri birləşdi və bu sözdə ş səsini verdi. Növbəti bir söz, başqa bir misal. Mushroom. Mushroom, köpələk deməkdir. Burada da S, H birləşməsi artıq sözün ortasındadır və mushroom, köpələk. P, H hərf birləşməsi f səsini verir. P, H hərf birləşməsi yalnız Yunan və Latın sözlərindən götürülmüş sözlərdə var. Əgər bir sözdə PH hərf birləşməsini görsəniz, bilin ki, bu söz İngilis dilinə, Latın və Yunan dillərindən gəlibdir. Və PH hərfinə misal olaraq, hərf birləşməsinə misal olaraq, foça. Hamımızın yaxşı bildiyimiz bir söz. Foça. PH birləşdi və f səsini verdi. Foça. Foto şəkil. Elephant. Sözünü artık birinci derste öğrenmişsiniz. Əlifba demektir. TH hərf birləşməsi. TH hərfləri birləşərək Z və S səslərini verir. Yadınızda da hərf birləşmələrini keçərkən mən sizinlə Z və S səslərini öğrendim. Bu pəltəyi səslərdir. TH hərf birləşməsi hər iki səsi verir. Amma mən sizə nə vaxt Z, nə vaxt S kimi oxunacağını deməyəcəm. Çünki burada həddən artıq çox qayda var, əzbərlənəsi material var və qaydadan da çox istisnalar var. Bu yüzden başımızı artıq informasiya ilə doldurmayaq. Sadəcə yadda saxlayaq ki, TH birləşməsi iki səs verir. Z və S səsini. Nə vaxt z, nə vaxt s olduğunu sadəcə sözü əzbərləyərək öyrənin. Bilin ki, harda, hansı sözdə bu birləşmə z kimi oxunur, hansı sözdə s kimi oxunur. Gəlin bir neçə sözə baxaq. Birinci, mother. Mother. Burada z kimi oxunacaq. Mother. Gəlin qeyd edək. TH və mother z səsini verir. İkinci söz, father. Yenə də TH Z səsini verəcək. Father. Növbəti iki sözdə eyni hərf birləşməsi S səsini verir. Misal üçün, three.
sesimiz. 3, 3. Mess. Mess. Mess, riyaziyyat demektir. Mathematik sözünün kısa formasıdır. Kısaca olarak mess deyirik. Deməli, bizim sözlerimiz. Mother, ana. Father, ata. 3, 3.